Salam, xoş gördük sizləri, hörmətli abituriyentlər. Növbəti video izahına başlayıram. Deməli, Osmanlı Sultanı 1-ci Səlimin dövründə ələ keçirilmiş ərazini müəyyən edin. Təbii ki, biz diqqət elə sözümüz 1-ci Səlimin dövrü, deməli 1512-1520-ci illəri əhatə eləyir və bu dövrdə 1514-cü il Çaldıran döyüşü, 1517-ci ildə Ridiniya döyüşü ilə deməli Misir ərazisini tutmuşdur. Biz əvvəl deməli Misir ərazisinin vəsaitdən öyrənirik. Şərti işarələnən verilmiş ərazidə Misir ərazisi bu hissəyə düşür. Bir də bu dəfəki videomda artıq yeni bir yenilik gətirmişəm. Burada necədir? Məsələn, bəzən testlərdə düşür 7-ci və 16-cı əsrdə məsələn 7-ci əsrdə Ərəb xilafəti, 16-cı əsrdə Osmanlı dövlətinin ələ keçirdiyi ərazi. Yəni bu ərazi ikisi də eyni ərazidir, amma əsr fərqi var burada. Biri 7-ci əsrdə, biri 16-cı əsrdə. Təbii ki, bu ərazi yenə də Misir ərazisidir. 7-ci əsrdə deməli Rəşidiyyə xəlifələri dövründə Misir, Suriya, Fələstin tutulmuşdur. 16-cı əsrdə isə Osmanlı İmperatorluğunda 1-ci Səlimin dövrünə düşür. Burada da deməli ərazi Misir, yəni oxşar hadisə budur.